Mədə və həzm prosesinin sağlamlığını təmin etmək istəyirsiniz, onda bu gördüyünüz iki məhsul tam sizə görədir. Bu məhsullar Tensin, xitozan və kordiseps məhsullarıdır. Xitozan məhsulu ümumi bağırsağın fəaliyyətini dəstəkləyir, həzm prosesini yaxşılaşdırır və maddələr mübadiləsini inkişaf elətdirir. Həmçinin bu gördüyünüz digər məhsul kordiseps məhsulu ümumi bədəndə iltihabi prosesin yaxşılaşdırılmasına kömək edir və bədəndə ikisi bir yerdə həzm prosesini yaxşılaşdırır. Siz də əgər mədənizə yanma, şişkinlik, çöp olmasını istəmirsinizsə, bu məhsullarla bağlı bizimlə əlaqə saxlaya bilərsiniz. Bağırsaqlar bizim ikinci beynimizdir. Əgər bağırsaq təmiz deyilsə və sağlam deyilsə, bütün orqanizmada iltihabi prosesin başlanğıcıdır deməkdir. Gördüyünüz fruktozan siropu vaxtında qəbul olunsa, bağırsaqları detoks etməyə kömək edəcək. Qeyd edim ki, bax içərisi sirop halındadır. Detoks etmək üçün əla vasitədir və cəmi 2 saata bağırsaqları təmizləyir. Qeyd edim ki, məhsul işlədici deyil və bağırsaqların öz işini görməsi üçün dəstəkləyici vasitədir və multifiber məhsulu isə tərkibi yulaf, alma liflərindən ibarətdir ki, bağırsaqların xovlarında öz işini görməyə və yaxşı bakteriyaları bağırsaqda saxlamağa kömək edir. Bu iki məhsulu vaxtında ən azından 2 aydan bir, 3 aydan bir detoks proqramı kimi istifadə etsəniz, xroniki halda belə yaranacaq qəbizliyin qarşısını almış olarsınız. Qeyd edim ki, hər iki məhsul özümün sevərək istifadə etdiyim məhsuldur və bağırsaqları %100 şəkildə təmizləyir, bağırsaq divarlarını müalicə etməyə kömək edir ki, qəbizlik prosesi bir də yaranmasın. Çünki qəbizlik olduğu halda qarın bud nahiyəsində şişkinlik, həzmsizlik kimi hallar yaranır. Vaxtında elə qarşısını almaq məsləhətdir ki, düzgün şəkildə qarşısını almaq lazımdır ki, gələcəkdə qəbizliyin yaratdığı fəsadların qarşısını almış olaq.